Dövlət Sərhəd Xidmətinin bölmələri Xəzər dənizində taktiki təlimlər keçiriblər. Manevrlər zamanı Azərbaycana məxsus neft-qaz infrastrukturuna qarşı təhlükə yaradan terror təxribat qüvvələri zərərsizləşdirilib. Üç mərhələdə 10 taktiki epizod üzrə keçirilən təlimlərdə neft-qaz çıxarma rayonlarının, platformaların, ixrac boru kəmərlərinin mühafizəsi və müdafiəsi ilə bağlı tapşırıqlar yerinə yetirilib. Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsi və aviasiya dəstəsi ərazidən uzaqlaşmağa çalışan gəminin dayandırılması üçün xəbərdarlıq atəşinin açılması, havadan çevik qrupun helikopter vasitəsilə gəmiyə enməsi, gəmidə şərti düşmənin terror təxribat qrupunun zərərsizləşdirilməsi, dayandırılmış gəmiyə təlim keçmiş xidməti itlər və xüsusi axtarış vasitələri ilə baxış keçirilməsi üzrə tapşırıqları uğurla icra edib. Təlim zamanı zenit artilleriya qurğuları və raket komplekslərindən günün işıqlı və qaranlıq vaxtlarında hədəflərə döyüş atışları həyata keçirilib. Həmçinin neft platforması rayonunda kəşfiyyat fəaliyyəti ilə məşğul olan rəqibin pilotsuz uçuş aparatının və tələblərə tabi olmayan pozucu qayığın, şərti düşmənin sualtı təxribat qruplarının və sahildə düşərgə qurmuş şərti terrorçu qruplarının qaranlıq hava şəraitində aşkarlanması və məhv edilməsi üzrə tapşırıqlar yüksək dəqiqliklə icra edilib. Dövlət Sərhəd Xidməti sahil mühafizəsinin gəmi inşası və təmiri mərkəzində tikintisi başa çatdırılan iti, sürətli və yüksək üzmə qabiliyyətinə malik. Müasir silahlarla təchiz edilən sərhəd gözətçi gəmiləri təlimlərdə uğurla sınaqdan keçirilib. Dövlət Sərhəd Xidməti bildirir ki, təlimlərdə qarşıya qoyulan vəzifələr tam həcmdə icra olunub, şəxsi heyət möhkəm intizam, yüksək döyüş hazırlığı nümayiş etdirib.